Rusiya bu şəhərdə 300-ə qədər mülki şəxsi öldürüb. Ukraynaya dəstək üçün videonu bəyənib Kırım Ukraynadır yazan. Ukraynanın Irpin şəhərində 300-ə qədər mülki şəxs və 50-yə qədər hərbçi həlak olub. Axaraz xəbər verir ki, bunu Irpin meri Aleksandr Markuşin bildirib. O qeyd edib ki, ölən mülki əhalinin dəqiq sayı hələlik məlum deyil, güclü döyüşlər zamanı insanlar birbaşa həyətlərdə və parklarda basdırılıblar. Rusiya döyüş təyyarələri və pilotsuz təyyarələri son sutkada Ukraynanın 69 hərbi obyektini vurub. Axaraz xəbər verir ki, bunu Rusiya Müdafiə Nazirliyinin sözcüsü general-mayor İgor Konashenkov deyib. Bunlar arasında 3 komanda məntəqəsi, 2 reaktiv yaylım atəşi sistemləri qurğusu, 8 döyüş sursatı və raket və artilleriya silahları ambarı, 52 hərbi texnikanın cəmləşdiyi ərazilər var, general-mayor vurğulayıb. Qeyd edək ki, Ukraynada xüsusi əməliyyat başlayandan bəri Rusiya ordusu 124 təyyarə və 77 helikopter, 214 zenit raket kompleksi, 323 PUA, 1767 tank və digər zirehli döyüş texnikası, 186 Murs qurğusu, 741 səhra artilleriyasına, o cümlədən 1657 ədəd xüsusi təyinatlı hərbi texnika məhv edib.